Dostlar, hər vaxtınız xeyir olsun. Lənkəran şəhərinin mərkəzi Heydər Əliyev parkının yanındakı yeni binalarda 135 kvadratdan ibarət mənzilimiz satışa çıxarıldı. Baxın, mənzilin balkonundan olan görüntülərə baxın. Bax, dağlar görsənir. Bütün Lənkəranın mənzərəsi buradan görmək olur. 6-cı mərtəbədir. 135 kvadratdan ibarət Padmayak mənzil. 4 otağa bölünüb. Baxın, bu bir balaca kiçik otaqdır. Təbii ki, Padmayakdır, təmirsizdir. Və növbəti otaq buradadır, böyük bir otaqdır, buranı zal kimi istifadə eləmək olar. Daha bir otaq burada var, buranı da zal kimi istifadə eləmək olar. Yəni, alanın öz ümidinə qalır da bölgünü hansı formada aparacaq, haranı zal eləyəcək, haranı yataq otaq eləyəcək. Və mənzilin bütün işıq sistemi çəkilib dostlar, işıq sistemi çəkilib, seyf qapı qoyulub, lift var. 6-cı mərtəbədə bir daha təkrar edirəm və 2 dənə sanitar qovşağı nəzərdə tutulub. Həm girişdə bu bir sanitar qovşağıdır, həm də bu otaqdan, yəni deyək ki, buranı bir yataq otağı eləsəniz, buradan da bir sanitar qovşağı qoyulub istifadə edə bilərsiniz. Dostlar, qiymət kvadrat metrəsi 1000 manatdan deyilir. 135 kvadrat 135 min manat. Baxın, görüntüyə baxın. Açın pəncərəni, bəh, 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 bura, bəh, bura, bura, bura. Yeni tikilmiş bina, xan evi buradan görsənir dostlar, baxın, xan evi görsənir buradan rahatçılıqla. Mənzərəsində söz ola bilməz, binalar da bilirsiniz də təzə binalardır. Əlaqə saxlayın bu bina, bu mənzil sizin olsun, əlaqə saxlayın bu mənzili sizə verək, siz alın, başqasına əldən verməyin bu mənzili dostlar, əldən verməyin. Telefon nömrələrimizi yerləşdirirəm, əlaqə saxlayın bizlə.